Salam Elcan, hər vaxtınız xeyir olsun. Moskvada Müstəqil Dövlətlər Birliyi İqtisadi Şurasının 103-cü iclası keçirilir. İclasda ölkəmizi Başnazirin birinci müavini Yaqub Eyyubovun rəhbərlik etdiyi nümayəndə heyət təmsil edir. Qeyd edim ki, iclas MDB İqtisadi Şurasının sədri, Rusiya Federasiyası Hökumət Sədrinin müavini Aleksey Averçukun sədrliyi ilə keçirilməkdədir. Nəzərə çatdırım ki, hökumət sədrlərinin müavinləri əvvəlcə məhdud tərkibdə görüş keçirdilər. Hazırda isə geniş tərkibdə görüş keçirilməkdədir. Geniş tərkibli iclasda nümayəndə heyətlərinin rəhbərləri iqtisadi əməkdaşlığın müxtəlif sahələrini əhatə edən məsələləri müzakirə edirlər. İclas iştirakçıları MDB üzv dövlətlərinin iqtisadiyyatlarının 2023-cü il üçün makroiqtisadi göstəriciləri haqqında məlumat dinlədilər. Həmçinin, İqtisadi Şuranın üzvlərinə qarşılıqlı ticarətdə manilərin qarşısının alınması üzrə daimi fəaliyyət göstərən yüksək səviyyəli işçi qrupun fəaliyyətinin nəticələri barədə də məlumat təqdim olundu. Qeyd edim ki, ümumilikdə müzakirə edilmiş qərarların qəbul edilməsi üçün MDB platformasında hərtərəfli ekspert araşdırması və çoxtərəfli məsləhətləşmələr tələb edən finansiallaşdırılmış aksiz dərəcələrinin tətbiqi, ixrac rüsumlarının toplanması və uyğunluq sertifikatlarının tanınmaması ilə bağlı 4 məsələ müzakirə edilir. Qeyd edim ki, bu 4 məsələ və İqtisadi Şuranın iclasında müzakirə olunacaq digər məsələlər MDB hökumət başçılarının şurasına təqdim edilməsi planlaşdırılır. Bundan başqa, İqtisadi Şuranın üzvləri Müstəqil Dövlətlər Birliyinə üzv dövlətlərdə radioaktiv materialların transərhəd daşınmasına dair 6 noyabr 2020-ci il tarixli sazişin həyata keçirilməsinə dair tədbirlər planında təsdiq edirlər. Tədbir çərçivəsində həmçinin Müstəqil Dövlətlər Birliyi ölkələrinin rəqəmsal nəqliyyat strukturunun qurulması məsələsi də müzakirə olunur. Nəzərinizə çatdırım ki, iclasın gündəliyinə 10-a yaxın məsələ daxil edilib və qeyd edim ki, növbəti iclas bu il noyabrın 29-da Moskvada keçirilməsi nəzərdə tutulub. Bu sahədə çatdırmaq istədiklərim bu qədər. Elcan, söz yenidən sizdədir.